Hər günə vaxt haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik. Azərbaycan da yanvarın 30-una görə gözlənilən hava şəraiti açıqlanıb. Yanvarın 30-unda Bakı və Şoran yarımadasında hava dəyişkən vurulacaq, ara bir tutulacaq, gün ərzində əsasən yağmursuz keçəcək. Lakin gecə və sərbəzi yerlərdə zəif duman, kiskinlik olacağı ehtimalı var, şimal şəküləsəcək. Havanın temperaturu gecə 2-5 dərəcəsidir, gündüz 6-9 dərəcə istilı olacaq. Atmosfer təzyiqi 762 mm cıvə isturun təşkil edəcək, nisbi rütubət 65-75% olacaq. Azərbaycanın rayonlarında yanvarın ortasında bəzi yerlərdə ara bir yağıntılı olacağı gözlənilir. Dağlıq ərazilərdə qar yağacaq ehtimalı var. Gündüz yağıntıda fasilə olacaq. Ara bir duman olacaq, mülayim şəküləəsəcək. Havanın temperaturu gecə 3 dərəcə aşağıdan 1 dərəcəyə də isti, gündüz 7-10 dərəcəsidir. Aqvärdə gecə 10-15 dərəcə aşağıda, gündüz 0-5 dərəcə aşağıda olacaq. Gecə və səhər dağlıq rayonlarda yollar buz bağlayacaq. Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik.